Dinləyin, bir qissə çatdırım sizə. Bir xanım gecəni qatıb gündüzə. Günlərin bir günü bir igid oğlan. Adını qeyd edim, Əbilov Nurlan. O qədər səadət var məqamında. Bir zaman vətənin dar məqamında. O elə şərəfli igidlik etdi. O vətən uğrunda döyüşə getdi. Həm də ailəli idi yoldaşı Aydan. Olmuşdu gedəndə yaman pərişan. Geridə var idi 2 övladı. Amin, Fərrux idi onların adı. Biri 3 yaşında, o biri 4 yaşda. Aydan çox qalmışdı qorxu təlaşda. Qəlbinə basırdı o övladların. Bir çağırırdı körpə adların. O bir gün danışdı öz ailəsi ilə. Bizlə vidalaşdı, yorğun səsi ilə. Nurlan bir müddət döyüşdə qaldı. Ailəsi bir səhər pis xəbər aldı. Dedilər yaralıdır, pisləşib halı. Ailəsinin necə olar əhvalı? Nurlanın yox idi kimi kimsəsi. Tək ailəsi idi ən yaxın kəsi. Atası, anası gedib rəhmətə. Uşaqkən bu Nurlan düşüb əziyyətə. Yaxınları yollanırlar yanına. Bu ayrılıq qorxu salmış canına. Özündə deyilmiş, komaya düşmüş. Sanki bu dünyadan əlini üzmüş. 6 ay 11 gün komada qaldı. Bu günlər ailəsini pis hala saldı. Ümid edirdilər ayılar Nurlan. Dərdinə tapılar bəlkə də dərman. Durub övladlarını alar yanına. Bəlkə məlhəm olar onun canına. Bunların heç biri əfsus olmadı. Bizim aramızda Nurlan qalmadı. O bizə demədi heç son sözlər. Açmadı bir daha qanlı gözlər. Hər kəsin gözləri bir anda doldu. Zirvəyə ucaldı, o şəhid oldu. 2 körpə gözləri yaşlı qaldı. Ataların əcəl əlindən aldı. Bu qəmdən sonra kiçik övladı, uca Allah olsun onun imdadı. Dilində bir qüsur ortaya çıxdı. Bu dərd anasının qəlbini sıxdı. Allah o körpəyə qoyulsun kömək. Hər kəsdə tək budur bir arzu dilək. Böyüyüb Nurlanla fəxr etsinlər. Xoşbəxt bir həyata davam etsinlər. Anası şad görsün ötən günlərin. Xoşbəxt yaşasınlar gələn illərin. Xoşbəxt yaşasınlar gələn illərin. Körpə balam, sensiz necə yaşayarım?